Salyanda pambıq sahələrində yığım davam edir. Bu il rayonun pambıq tarlalarından 14 min ton məhsul yığılması nəzərdə tutulub. Artıq 7 min ton məhsulun yığılaraq tədarük məntəqələrinə təhvil verilib. Salyanda pambıq yığımına oktyabr ayından başlanılıb. Son günlər havaların qeyri-sabit keçməsi pambıqçıların işində bəzi çətinliklər yaratsa da, bu onları ruhdan salmayıb. Ötən ildən fərqli olaraq bu il fermerlər pambıq yığan maşınlara daha çox üstünlük verirlər. Fermerlərin əksəriyyəti artıq pambıq yığan maşınlarla birinci yığımı başa çatdırıblar. Haradasa 20 ton, 25 ton belə pambıq yığmışam, tər vermişəm. İndiki gördüyünüz kimi bu sahədə qədər məhsulum var, yağıntı yazar olmasa, inşallah İtkisiz məhsulumuzu yığıb, tərbiyəcə qədər dövət. Tarlalarda əllə yığımla yanaşı 12 pambıq yığan maşından istifadə olunur. Gün ərzində 200-250 ton məhsul yığılaraq tədarük məntəqəsinə təhvil verilir. Maşınla yığılan pambıqımızın hektarının 100 mata yığır maşın. Amma əllə yığımı biraz xərcimiz çox çıxır. Həm qadınlara verdiyimiz xərc, həm də ki, aparıb getmək texnikaya xərc edirik, onlar biraz artıq çıxır. Noyabr ayının ilk günləri olmasına baxmayaraq, tarlalarda məhsul hələ boldur. Fermerlərin əsas hədəfi isə son günlər əlverişli keçən hava şəraitindən yararlanıb, məhsulu tez və itkisiz toplamaqdır. Salyanda bu il rayon üzrə əkilmiş 7 min hektar pambıq tarlasından 14 min ton məhsul toplanılması nəzərdə tutulub. Yığım başlanan gündən bugünə kimi isə 7 min ton ağ-qızıl yığılaraq tədarük məntəqələrinə təhvil verilib. Aygün Əliyeva, Vüqar Məlikov, Salyan.